Bugün Milli Məclisin İntizam Komissiyasının iclası olub. Məlumata görə iclasda deputat Bəhruz Məhərrəmov barəsində intizam tədbirinin tətbiq edilməsi məsələsinə baxılıb. Komissiyanın üzvləri qeyd ediblər ki, parlamentin 2020-ci il noyabrın 6-sında keçirilən plenar iclasında İran və İranın ali rəhbərinin ünvanına deputat Bəhruz Məhərrəmovun səsləndirdiyi fikirlər Azərbaycanla İran arasında dostluq və mehriban qonşuluq münasibətlərinin ruhuna ziddir. Deputat öz çıxışlarında məsuliyyət hissini rəhbər tutmalı, Azərbaycanın milli maraqlarını daim nəzərdə saxlamalıdır. Deyə qeyd olunur. Onda qeyd edək ki, müzakirələrin yekunu olaraq İntizam Komissiyası deputat Bəhruz Məhərrəmov barəsində töhmət intizam tədbirinin tətbiq edilməsi haqqında qərar qəbul edib.